KK'ya qarşı birgə mübarizə aparacaqlar. Türkiyə və İraq birgə antiterror komitəsi yaradaraq, daha doğrusu yaratmaq barədə razılığa gəliblər. Bağdatda keçirilən Türkiyə-İraq təhlükəsizlik toplantısında bununla bağlı qərar qəbul edilib. PKK ilk dəfə İraqda qadağan edilmiş təşkilat elan olunub. Ekspertlər bunu tarixi bir addım adlandırırlar. Türkiyə və İraq PKK ilə mübarizədə səylərini birləşdirir. İki ölkə terror təşkilatına qarşı birgə addımlamağa qərar verib. Mübarizənin hansı şəkildə aparılacağı Bağdatda keçirilən Türkiyə-İraq təhlükəsizlik toplantısında müzakirə olunub. Toplantıya Türkiyə tərəfdən Milli Müdafiə Naziri Yaşar Gülər, Xarici İşlər Naziri Hakan Fidan, eləcə də Türkiyə Kəşfiyyat İdarəsi rəhbəri İbrahim Kalın qatılıb. Ümumi təhdidə qarşı birgə mübarizə aparılması ilə bağlı razılığa gəlinməsi yeni dönəmin başlanğıcı kimi xarakterizə olunur. Bu kapsamda Ramazan bayramından sonra Türkiye ve İran müşterek olarak hem istihbarat anlamında hem diğer güvenlik konuları dahilinde PKK'nın askeri varlığını ortadan kaldırmak maksadıyla operasyonlar düzenleyeceği öngörülmektedir. Bu PKK varlığını tamamen ortadan kaldırmaya yönelik ve ortadan kalıncaya kadar devam edecek kalıcı bir mekanizmadır. Toplantının yekun beyannamesində PKK'nın ilk dəfə olaraq İraqda qadağan edilmiş bir təşkilat elan edildiyi qeyd olunur. Ekspertlər bunu tarixi bir addım adlandırırlar. Bu, Türkiye'nin baskın ve etkili diplomasisinin sonucu. Artık yaz aylarında beklediğimiz Irak'ın kuzeyine büyük bir terörle mücadele harekatı için Iraklı yetkililerle işbirliği zemini oluşmuş durumda. Yeni güvenlik stratejisiyle artık terör örgütü PKK'nın Irak'ta barınması ve faaliyetlerinin sonlanması süreci, barınmasının engellenmesi ve faaliyetlerinin sonlanması sürecinin başlayacağını söyleyebiliriz. Bununla yanaşı, müəyyən qüvvələrin terrorla birgə mübarizə tədbirlərinin həyata keçirilməsinə mane olacağı istisna edilmir. Məsələnin Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın İraqa aprel ayına planlaşdırılan səfərinin əsas müzakirə mövzusu olacağı şübhəsizdir.